Azərbaycanın ilk milli qəhrəmanı o. Məhərrəm o dövrdə kəndlərin nümunəsi oldu. Yaralı yoldaşını xilas etmək üçün can atdı və onu vurdular. Çox təəssüflər olsun ki, qan çox apardı onu xilas etmək mümkün oldu. Məhərrəm dostluğa da yaxşı idi, iş görmə qabiliyyətinə görə də yaxşı idi. Həmişə deyirdi ki, silahda hər zaman bir dənə mərmi saxlayın. Silahda bir dənə mərmi qalmasa, o silah deyil, çoban ağacıdır. Xatirələrimiz az olsa da, o bir ömür boyu unutulmayacaq xatirələrdir. Gəlirdi, biraz otururdu bizlə, işte, söhbət edərdi. ...88-89-cu illərdə orada Çarkıda post yaranmışdı, polislər gedirdi ora cəmaatı qorumaqdan ötürü. Oradan Cermuka yol gedir, oradan gedən ermənilər həmişə kəndə güllə atırdılar, keçib gedirdilər də belə. O dövr SSR-nin çökməsinə təsadüf edirdi. Ermənistanda yaşayan azərbaycanlıların sıxışdırılması prosesi gedirdi və vaxtaşırı həmin Ermənistandan, demək azərbaycanlılar sığınacaq kimi şəhər rayonuna gəlirdilər. Qaçqınların bir qismi rayonda qaldı, onlar üçün normal şərait yaradılmağa, torpaq ayrıldı, evlər tikilməyə başladı. Digərləri Bakı tərəfə, qatar vasitəsilə gəldilər və Bakıda böyük ajataj qalxdı ki, buraları bura niyə göndərirsiniz? Yəni orada saxlayın, rayonun o qədər imkanı yox idi. Hər gün münaqişələr olurdu. Xüsusilə böyük bir problem yaranmışdı bizim Kərki kəndi ilə. Kərki kəndi anklav kənddir. Demək olar ki, hər tərəfi Ermənistan ərazisidir. Və həmin kənddə 500-ə yaxın insanlar yaşayırdı. İndi Zəngəzur adlanan ki, o dəhliz ki var, oradan Bakı-Yerevan sərnişin qatarı, yük qatarları işləyirdi. Və o qatarların 70% yükü bilavasitə Ermənistana gedir. O yüklər nə idi? Xüsusilə yanacaq materialları, o balonlarda, qaz, sisternalarda qaz, ərzaq məhsulları, sənaye məhsulları, tikinti materialları gedirdi. Və o dövrdə rayon əhalisi dəmir yolunu bağladı. Yəni bağladı deyəndə durdu dəmir yolunun üstündə qatarlara imkan vermədi ki, Yerevana gitsin. Elə olduğu halda Yerevan məsələni Moskva qarşısında, Moskva da bizim mərkəzi komitəyə təsir edir ki, dəmir yolunu açın. Xalq isə açmırdı. Yəni biz deyək, iqtidar olaraq mən deyim ki, biz bunu təşkil edirdik. Yox, xalq. Xalq dəmir yolunu bağladı. Belə bir vəziyyətdə mərkəzi komitədən bizə baskılar olurdu ki, dəmir yolu təcili açılmalıdır. Onlara bildirirdi ki, gəlin görün, insanlar qoymur dəmir yolu açsın. Çünki buradan yüklər gedir, yanacaq gedir, oradan bizim kəndlərə basqınlar olur, ateşə tutulur. Mən onun oğluyam, mən sizi görmək istəyirəm. Ürəyim kəsir sizdən ötəri. Atamın şəkilini, atamın. Həm oğlumu çağır gəlsin, həm oğlumu Ramazanı. Geniş-geniş olan kimin birinci gələcəm Allah qoysam. 89-cu ilin sonunda sərhəd hadisələri oldu. Yəni bu yanvar hadisələri ərəfəsində siyasi qüvvələr xalq cəbhəsi belə bir fikir irəli sürdü ki, bu sərhədlər götürülməlidir. Və 31 dekabra qədər buna vaxt verildi. 31 dekabrda sərhədlər dağılandan sonra Moskvada proqramı Bremen-dən verdilər ki, Azərbaycanda bəs narkomanlar, əyyaşlar getdi dövlətin sərhədini dağıtdı və s. və s. Və sonra məlum oldu ki, ölkəmizdə fövqələdə vəziyyətin təbliği, tətbiqi üçün və yanvar hadisələrini törətmək üçün bu faqda lazımdır. Düz biz deyirik ki, biz sərhədləri götürürük xalqımızla birləşmək. Bunların hamısı hiss olunurdu ki, qurma bir işlərdir. Və nəhayət 16 yanvarda, 15 yanvarda Kərki kəndində baskın oldu. Kərki kəndində daxili qoşunların əskərləri vardı, ruslar vardı. Ruslar bizim uşaqları oradan Kərkidən qovalamışdılar, erməniləri yerləşdirmişdilər. Orada rusların əli ilə getdi. Yoxsa bizim cəmaat, bizim uşaqlar, polislər ermənilərin birini də qoymurdu kəndə girməyə. 16 yanvarda Azərbaycan Daxili İşlər Nazirliyi məlumatı da dərc olundu ki, Kərki kəndinə ermənilər daxil oldu, işğal elədilər. Təəssüflər olsun ki, bu belə deyilsə də, sonradan bu məsələnin üstündən rəhbərlik çalışırdı ki, keçilsin ki, deməsinlər ki, torpaq işğal olunur. Və elə bir anda bu 19-cu yanvarda ki, bizim tərəf
Sədərəkəndi bombardıman oldu. O dövrdə bütün Naxçıvan Muxtar Respublikasının əhalisi Sədərəyə gəldi. Kimin cümanı nəyə gəlirdi? Orağı ilə, şanası ilə, tüfəngi ilə. Yollar hər yer bağlı idi. Ona görə qırılsaydı Naxçıvan torpağı, hamısı bir yerdə qırılacaqdı, torpağı verməyəcəkdi. Bir dənə kərki idi, o kərkini də saxlamaq qeyri-mümkün idi. Rayonda qərargah yaradıldı. Qərargaha rayon partiya komitəsinin birinci katibi rəhbərliyi edirdi. Ora polis rəisi, yanğında mühafizə, təcili yardım. Bütün o sahələr cəlb olundu ki, insanlara lazım gəlsə orada kömək olsun. 18-ci yanvar 1990-cı ildə şöbədəydik. Sədərəkdən bizim polis işçiləri zəng elədilər ki, ermənilər Sədərək bir nömrəli Çaxır zavoduna və orada olan post qayda bizim milis işçiləri vardı, onları ateşə tutublar. Biz də burada maşınlarla getdik Sədərəyə, gördük ki, elə orada doğrudan da atışmadı. Ermənilər güclü bizim uşaqlara ateş açırlar. Biz Çaxır zavoduna girəndə Məhrəm Seydov da oradaydı. Bir ay biz onun üzünü görmədik. Döyüş başladığından biz bir ay atamızın üzünü görmədik. O zaman polis, gecə polisində idi. Heç həftədə bir dəfə ancaq belə evə gəlirdi. Axırıncı dəfə də artıq gəlmişdi, xəstə idi. Qrib olmuşdu. Zəh gəldi, tez durdu, deyirlər ki, sən durdu telefona. Germənlər gəlib şeyə, Sədərəyə giriblər. Yadımdadır, xəstə-xəstə durdu, getdi döyüşə. Mama onu da ağladı, arxasıca, yola çıxana qədər arxasıca getdi, sanki hiss eləyirdi elə. Son gedişidir, belə döndü, hamımıza baxdı. Mərim Seydov növbəcə idi. 3 gün idi ki, orada növbəcə idi. Ermənilərlə düz səhrət. Orada bizim Çaxır zavodumuz vardı. Çaxır zavodu ermənilər ürək götürmüşdü, amma yolun qırağında bizim polislər səhərbə post qoymuşdular. Mərim orada görəvdə. Mərim o zaman gecə polisində müavin idi. Mən də yuxarıda postdaydım. Mən çağırdılar. Çağıranda elə səngərdən çıxan zaman məni ermənilər burada güllədi. Ayağımdan yaralandım. Məni götürdülər qərargaha. 18-ci yanvar 1990-cı ildə axşam çağına qədər atışma oldu. Biz tərəfdə də rusların qoşununa vardı, ermənilərin də tərəfində. Onlar bir-birinlə danışığa girdilər ki, atəşkəs dayansın. Axşam çağı saat belə 8-də atışma dayandı. Həm biz tərəfdən, həm erməni tərəfdən. Səhər saat 6 idi, 19-cu yanvar 90-cı ildə. Baxdıq ki, qapı güclü döyülür. Qapını açdıq. O vaxtı Xalq Cəbhəsinin, Sədərək Xalq Cəbhəsinin sədri vardı, Ələsgər İsmailov. Özü həkim idi, amma cəbhənin sədri idi. O uşaq göndərib ki, polislər qeypi atıbdı. Ermənilər Çaxır zavoduna hücum edir. Bu Ələsgər həkim dedi ki, siz gedin, 8 nəfəri biz. Onun da üstündə rəhbəri mənəm, milisələrim. Dedi ki, haradasa bir 100-ə yaxın qəşək silahlanmış bu döyüşçülərdən göndərəcək sizə köməyə. Çaxır zavodunun o qapı tərəfindən keçəmirik. Ona görə ki, o yandan ermənilər oranı nəzarətdə sağlayırlar. O Çaxır zavodunun həyətində də elə bir aşağı tərəfdə, bir 200 metr aşağıda orada meybəl seyxi vardı. Biz meybəl seyxinin yanına gedənə qədər da indi ora baxa-baxa gedirik. Qabaq da görsəmir, çəndir. Gəldik meybəl seyxinə çatanda rəhməti Məhrəm Seydov bir siqaret yandırdı. Dedim, Məhrəm siqareti keçir ki, nə? Bu siqaretin közü 1 kilometrə qədər məsafədən görünür. Hiss elədim ki, yerə nəsə çalırlar. Dedim, Məhrəm, bunlar ya yerə top bərk edirlər, ya minamiyotu bərk edirlər, bizi vuracaqlar. Biz birinci binanın yanına çatmışdıq, topla vurdular binanı. Mən sizi inandırım, mən elə bildim zəlzələ oldu. Elə dəhşət titrəyir. Birinci dəfədir, top görməyən, atışma görməyən, birdən-birə top mərmisi ilə. Gördü ki, o araz döyən tərəfdə, orada kütlərin kəndi vardı, oradan bir 500-ə yaxın erməni doldu həyətə. Avtomat atan, plamiyot atan bu binanı vurur, bizi görmür, binanı vurur. Mən də uşaqlara dedim ki, bunlarla biz qeyri-bəri var, 8 nəfər biz deyik, bunlar da görünə qədər doldular həyətə. Məhrəm Seyidovudur, Salih Əzizov, bir də
Mehmetov, Səfər. Onlarda avtomat silah vardı. Mən onlara göstəriş verdim ki, Çaxır Zavodun binasının divarın dibiyle axıra kadar geçsinler. Orada köprü vardı. Köprüden geçsinler Sədərənin üzüm bağına. Məhərrəm baxdım ki, durdu. Dedim, sən keçin, siz keçin, siz keçin, narahat olmayın. Mən də arxayın oldum ki, bunlar üç nəfər əli silahlı keçdilər öz tərəfimizə saxsalama. Amma onlar gedəndə etapla güllə ateş açırdılar. Mən də bilirdim ki, bu məhrəm metodudur, o birilər bilənməzdi onu. Baxdım ki, güllənin səsi kəsildi, bildim ki, ta keçdilər. Bizdə də rəhmətli Vidadi Qafarovdur, Samil Rəhimovdur, Ali Əliyev. Bu iki nəfərdə karabin var, Vidadidə silah yoxdur, o verib avtomatı mənə. Mən də bunlara dedim ki, orada kanal var, elə bir Çaxır Zavodu ilə Sədərənin üzüm bağının arasında 3 metr enində kanal gedir. Dedim, siz kanalı keçin, üzüm bağının tərəfində özünüzə mövqe tutun. Sizdən sonra biz gəldik də, bakın biz keçəndə erməni gəldi daldan bizi vurdu da, yani bizi gözləyəsiz. Bu üç nəfər keçdi, getdi. Aldıq mənlə Bayram Rızayev. Bu Bayram Rızayevdə tapançadır, bir də rasiya var. Həmin rasiya ilə biz həm Sədərə ilə, həm Şərurla əlaqa saxlaya bilirik. Nə qədər rasiya ilə şöbəni çağırdılar, rəisi çağırdıq elədi, bizə cavab verən olmadı. Dedim Bayram, biraz gözləyirik. Elə ki, atışma bir sanki deyil, sən qabaqda, mən də sənin dağınıza gedirik, bu kanalı aşmalıyıq uzun bağına tərəf. O yana keçsək, bizi çatın bura bilərlər. Yanında bir snaryat partladı. Mən sağ ayağım yaralamışdı, bir də buradan belə. Nəsə, ikimiz də keçdik o kanalın o bir yüzünə. Yenə də o Bayram Rızayev rasiya ilə çağırırdı, Allah rəhmət eləsin. Yazıq, nə qədər çağırdısa, bizə cavab verən olmadı. Buna dedim ki, Bayram, sən də get, mən qalıram burada, erməni qalxa bilər, bizi daldan vurar da. Sən də get, uşaqları orada deyə, kimsə köməyə gəlsin də bura. Axı, cəhbənin sədri, Ələskər həkim bizi anlatmışdı ki, bura çoxlu qüvvə göndərəcək, heç kimi də göndərmədi. Mən qaldım kanalın qırağında, gördüm ki, o bizə güllə atanda topla Çaxır Boşqasını vurmuşlar, Çaxır Boşqası deşilmişdi. Ermənilər papaqları ilə, əlləri ilə çaxır içirdilər. 12 saat mən qaldım orada. Yəni, həm yaralı, açsız. Havada bir 20-25 dərəcədə şaxtadı, yerdə qardı. Kimsə məhrəmə deyir ki, Azər qalıb orada. Bu da durur, deyir ki, gebi onu çıxartmalıyıq da orada. Məhrəm o Köroğlu bulağı deyilən yerlə, məhrəmə vurulan yeri arası arası bir 100 metr olar. Orada Tatı Məhrəm Stalovoy deyirlər, onun arxasında söhütlər vardı. Məhrəm ora çatanda Ermənistanın tərəfə bir güllə atır. Oradan da sinyaperlə belə böyrünə vurmuşlar. 8 nəfər dünyasını dəyişdi. O 8 nəfərin içində bizim kapitanımız Seydov Məhrəm də. Demək olar ki, o öz yoldaşını xilas etmək üçün can atdı. Yaralı yoldaşını xilas etmək üçün can atdı və onu vurdular. Döyüşdən qayıdıb gəlib ki, orada özlərin postları var. Orada eşidib ki, Azər Seydov bir sinifdə oxumuşdular. Azər Seydov özü də danışıb. Bir sinifdə oxuyublar, dedilər, o mühasirəyə düşüb. Mühasirəyə düşən zaman deyib, tezdən bir akreasyon avtomatı iki dənə magazin götürüb getmişdi dalınca. İsteyib belə ağaçdan çıxsın o tərəfə, Azər geçsin götürməyə, güllə ilə buradan vurmuşdular. Hər il bizim ölkədə yanvar hadisələri qeyd olunan vaxt, çox təəssüflər olsun ki, heç vaxt deyilmiş, ayın 19-unda artıq orada müharibə olmuşdu və yəki 16-sında kərki götürülmüşdü, 19-unda 8 nəfər ölmüşdü. Onu burada heç şərh eləmirlər, demirlərdi. Hamı da elə təsəvvür yararan ki, Rus qoşunları, deyək ki, Sovet qoşunları 19-undan 20-sinə keçən gecə basqın eləyib. Halbuki 8 nəfər orada şəhidlərimiz oldu. Onu heç xatırlayan yoxdur.
orada kaldığım dövrdə, indi ölüm ayağında, uşaqlıqdan ta ki o yaşa kadar, ora kadar, nə kadar ki hayat keçmişəmsə, hamısı kinolenti kimi gözümdən gəlib gəlirdi. Məsələn, akşam saat 7 idi, atışma dayandı, Ermənistan tərəfdən həmin maşınlar gəldi, hərbi maşınlar. Projektoru bizim dağlardan belə saldı, Çaxır Zavadına belə keçirdi. Amma Ayşıqıdır, görsənirdi, onlarla mən də aram bile 500 metr olan. Ta atışma zadı yoxdur, dayanıbdır. Durdum yerməyə, yeriyənmədim. Sürünəm, sürünəmmədim, bədən donub. Belə fırana fırana getdim, bir yekə üzüm tumu vardı arxı. Orada uzandım, qardan belə götürdüm, iki avuç qar yedim. Mən elə bildim ki, neçə ildəyiz, mən su içmirəm. Bir 500 metrə hələ yıxıla-yıxıla getdim. Sonra haldan düşdüm. Baxdım ki, asfaltdan belə də, bilmirəm, ağa asfaltdır. Baxdım ki, kölgə gedir, ay ışığıdır. Qışqırdım, siz kimsiniz? Onlar dedi, sən kimsən? Mən dedim, Azər Seydovdur. Dedilər, Azər Seydov ölüb orada, üzüm bağında. Bu erməni olur. Dedilər, Azər Seydovun üstəsidir. Necən erməni olar? Dedilər ki, narahat olma, gəlir köməyə. Onlar da yiyecək kəndindən idi uşaqlar. Dört nəfər idilər. Qoluma girdilər, mənə apardı, orada Köroğlu bulağı var, Heydərabad qəsəbəsində. Cəmaat oraya yaşadı. Ora getdik, baxdım ki, atam da oradadır. Deməyəsən, mən onda dədəmin, atamın ağlamağını birinci dəfə gördüm, heç o yaşıma qədər görməmişdim. Mənə gətirdilər bura rayon xəstəxanasına, o vaxtda işıq yox, istilik yox. Mən yaramız adımı sarıqdadılar, elədilər. Dava dərman, atam dedi ki, aparam evə də, da həkimlər gələr evdə baxar. 39 gün evdə yatdım. Amma Məhərrəm Seydovdan, yaxud da gerisindən xəbərim yoxdur. Heç televizorda, radiyonda qoymurlaşmağa. 39-cu günü atamın xalasının oğlu vardı, müəllim idi. Bu gəlmişdi, amma içərdə heç kim yoxdur, ikimiz idi. Adı Nadir, dedim Nadir müəllim. Bizim uşaqlardan ölən, qalan, yaralanan var ya, yox. Bir dedi ki, Məhərrəm Seydov. Kimsə içəri girdi, buna işarə elədi, da dalsın demədi. Məhərrəm Seydov aynı olub, da heç nə demədi. Bildim ki, Məhərrəm ölüb. Xalam dedi ki, əli at dedi, gözü qapansın. Yəni, cənəzəsini gördüm və o illərlə o gözümün önünü və ömrüm boyunca da ölən bir günə qədər də o mənim. Onun o baxışı, o gülərək, başqa bir duyğu deyil. Onu heç bir zaman unutmayacağım yani. Elə biz evdə idik, gəldilər, dedilər ki, Məhərrəm yaralanıb. Yadıma gəlir, o vaxtlarda çox soyuq idi, həddindən artıq çox dəhşət soyuq idi. Hətta heç məzarını da qazandılar, o qədər soyuq idi ki. 40-cı günü onun 40-ına gəldi. Mənim maşından gətdilər, heç yeriyə bilmirdim də. Qoluma girmişlər, gətdi burada iştirak elədi. Məhərrəm Seydovun ölümü mənə çox pis təsir eləmişdi. Ailə abi biz dostuyduq da, gəlimiz vardı. Ondan sonra mən Məhərrəm ilə gələmədim ki, anası mənim görüb ağlayar. Atası görər ağlayar. Ailələrin narahat olar. Vətən varsa, yaşam varsa, şəhid də olacaq, qəhrəman da olacaq, hər şey olacaq, hər şeydə borçluyuq biz. Öləndə 30 neçə yaşı var idi, indi 70-71 yaşı. Deyir, həyatda iki dəyə yaşayaq. Bir həyatını əlikev kimi yaşayaq. Bir həyatində namaz qıla, oruçda görə hansı həyat gözəldir. Elə oldu ki, o bir həyatını başa vuramadı. Mən Məhərrəm dünyasını dəyişəndə, mən başlayıb 2 il özümə gələ bilmədim. Yəni, bir var insan birikolasını elə bil, bir var ikisi də getmişdi, məndə yox idi. Təsəlli tapacaq bir şey yox idi. Çünki yaşadığı mühit, getdiyin dağ, getdiyin bağ, deyirlər, ged balığa. Deyirsən, nətər gedim, gedirsən, orada onu axtarırsan, onu görə bilmirsən. Ya ova ged, ya başın hobbin nədir, deyirəm, hobbimi bilirsiniz. Biraz, yəni gedirsən, hara gedirsən, gözün o insanı axtar. Yəni, ya, bir də gəlməyəcək bir insan. Düşünürsən, az yaşadı deyən, yəni çox görə bilmədik də, yəni çox xatirələri qalmadı. Çox az xatirələrimiz oldu, çox. Yəni o işlədiyi üçün, səhər çıxıb axşam gəldiyi üçün belə yəni. Hələ bilirəm ki, nə vaxtsa o gün elə bir də gələcək, o insan bir də qayıdacaq. Siz, mən uşaqlığımın ən yaxşı günlərimi onun yanında keçirmişəm.
bizə çimməyə getmək, ya uşaq var, çaya getmək, ova getmək, balıq tutmaq, ovlamaq, qarda, qışda, dağda. Belə formada həmişə gəlirdi. O gələndə oradan papağından bilirdi ki, gəlirmiş evə. Aynəbətli evimiz var idi şəhərdə. Ata ocağımızda. O gələndə ona belə qarşı baxırdım həmişə. Belə bir favori olaraq, şey olaraq baxırdım ki, nə baxsa yəni bu. Ancaq fikirləşirdim ki, kişilər ola bilər. Yəni polis mən ola bilərəm. Ürəyimdən keçirdim, çünki oğlan kimi idim belə. Onun yolunu heç davam etdirməyi, yəni şəhid olduqdan sonra babam mənim sövq etdi o yola. 96-da qəbul oldum, işə qəbul oldum, ondan sonra da akademiyaya verdim onun yolunu davam etdirmək üçün. Və onun o üstündə buraxdığı formanı geyinmək nəsib oldu, onun qürurunu yaşadım. İdmanı aparırdı mənə, istəyirdi idmançı olam, özü də mənim adını da özü qoymuşdu. Xoşuna gəldi, deyirdi, orada batıda işləyəndə bir nəfər deyir, yaxşı oxuyurdu, adı tələbə idi, Rasim. Yaxşı oxuyurdu, istəyirdim sən də onun üçün, mən həm məşqə aparıram. Onun yoxluğu elə bir ki, biz, nə bilim, o qədər ola bilmədik. Amma nə qədər eləsəm də, nə qədər eləsəm də, mən atam kimi, yəni bugün onun kimi nəsə eləyə bilmədik, o çox hürmətdir, həddindən artıq. Çox insanlarla, aidik qonşuların özü. Qonşu olsun rayonda kimi, kəndlərdə harada işləyib, o gəlib axtarıb tapırlar. Həqiqətən də, bizim özümüzdə mən neçə dəfə tapıblar ki, siz Məhərəm Seydovun oğlusunuz, yəni biz ondan dostluq eləmişik. Ümumiyyətlə, işləyirəm bu dəqiqə, yəni elə işləyirəm ki, heç vaxt ona söz gəlməsin, heç vaxt deməsinlər ki, atasından istifadə eləyir, yəni belə bir şey. Ümumiyyətlə, necə işləyibsə, necə insanlarla ünsiyyət qurub aparırsa, mən də o formadır. Heç vaxt istəmirəm ki, adına ləkə gəlsin.